Toğanada əvvəl özümü çəkdim. Sonra qaldığım həyətin yerini, göyünü, çayını, suyunu, quşlarının səsini telefonumun yaddaşına qeyd elədim. Mən toğananı niyə bu qədər sevirəm? Əslində, mən toğanada doğulmuşam. Yəni, mənim atam, həkim atam, tanınmış məşhur həkim Ramazan doktor toğanada baş həkim olaraq bir müddət çalışıb. Elə həmin müddətdə mən dünyaya gəlmişəm. Ona görə də bu kəndə bu qədər bağlıyam, bu kəndi bu qədər sevirəm. Hə, göyü, yeri, çayı çəkəndən sonra birdən-birə yağış başladı. Yağışı da çəkdim. Yağış kəsən kimi gözəl bir günəş parladı və biz kəndin seyrinə çıxdıq. Aa, bu bulaq. Buna bax. Bir ay cəmin. Hər yerə çəkdik. Hə. Hə. Allah rəhmət eləsin. Aslında ev orada yox idi, bax. Təzə tikiblər. Yox. Dıqış idi. Və bizlə niyə görüşmədi az? Vay, bəs bizlə niyə görüşmədin? Tanımadın bizi. Az çəkin sabah çəkdirək dana buralarda. Gəlin selfie eləyək. Hə. Qoyum da, bura Xanlar rayonu, az hamı da deyir Göygöldür. Bax, Göygöl, Göygöldür də, Xanlardır. Hə, Xanlar rayonunun Toğana kəndidir. Bayaq yağan yağış, çay görürsünüz, sara qalxdı. Bayaq yağan yağış bütün yolları yenə bugünə qoydu. Dağlardan gələn sellər yolları yenə dağıtdı. Hə, o tərəfə gidək. Yoldan keçən qonşumuz idi. Niyə məni tanımadı deyirəm, amma niyə də tanımalı idi? Mən oradan çıxanda 12 yaşım var idi. Bir işə zədə göstərəm. Aspra bizim evdə, ay Akifə. Aspra isim yazmışdı ora, belə kvadratın içində. Oxuyun, görüm nədir. Yaxşı az. Hə, təndirimiz var idi burada. Hə, biz burada mamam pişirir də, çörəyi sizin təndirdə. As orada papamın... Onu da deyim ki, yanımdakı xanımlar hal-hazırda Gəncədə yaşayırlar, amma vaxtı ilə onlar da Toğanada yaşayıblar, bizlə qonşu olublar. Bu həyət də, indi gördüyünüz bu həyət də onların həyəti idi. Biz elə yaxın qonşular idik ki, hətta elə bilirdik ki, biz bacı, qardaşıq, bir ailəviyik. Bir yerdə yeyir, bir yerdə durur, bir yerdə yatırdıq. Aradan illərin keçməsinə baxmayaraq, bizim münasibətimiz yenə davam edir. Amma yəni bizi birləşdirən dəyərlər analarımız, atalarımız hal-hazırda bu həyatda yoxdur. Allah ölənlərə rəhmət eləsin. Əziz qonşumun xatirələri xoş olan evlərini, həyatlarını gözəl-gözəl çəkəndən sonra keçirəm özümün böyüyü boya başa çatdığım evin həyatını çəkməyə. Və bu sağda gördüyünüz mənim böyüdüyüm evdir, solda da əziz qonşularımın. Böyüdüyüm evdir. Çəkmək üçün. Abba hanım. Getdilər. Yox. Qoy bir dənə buranı görüntü eləyim, gəlin. Uşaqlıqda bizə hər şey böyük görünür, nəhəng görünür. Yediyimiz ağzımızda dadlı olur. Təəssüflər olsun ki, illər keçdikcə bütün bunlar geridə qalır. Mənim üçün çox böyük olan bu ev, bu həyət sən demə, bax, balaca bir yeriymiş. Böyüdüyün evlə, keçmişlə, uşaqlığınla birdən-birə qarşılaşmaq insanda qəribə təəssüratlar oyadır, körəldir. Mən buralarda böyümüşəm. Bax, evimizin tam üstü bu gördüyünüz yer. Meşəlik idi, hətta bir dəfə orada gecə canavar da görmüşdük. Bu ağaçların başında ağaçlar yelləncəyim idi. Baxın, gördüyünüz dağları. Oranı öz aşağında Göygöldü. Sadəcə qoçaq adam tələb eləyir ki, oranı açsın yorulmadan.
bu gördüyünüz həyətdə də mən doğulmuşam. İbtidai sinfi də Toğanada bitirmişəm. Dəliydim, doluydum, amma əlaçıydım deyə müəllimlər xətrimə dəymirdi. Davakarıydım. Hər gün mamamın üstünə bir valideyn gəlirdi ki, qızın oğlumu döyüb. Bax, belə bir qızıydım mən. Kəndi dolaşandan sonra qayıtdıq, həyətdə çadır qurduq. Çadırın qurulmasını, Səbinənin qurduğu çadırı mən ayrıca çəkiliş eləyib burada paylaşmışam. Ay, gözəl toğana. Gedirik Pirindüzünə. Pirindüzü. Mən buranı çəkmişdim bir dəfə. Burada üç qardaş pir ağacı var idi. İndikisi qalıb o bursələri kimi. Şimşək vurur. Uşaqlıqda olduğu kimi yenə də yeganə qalan pir ağacının onda üç qardaş ağacı idi. Başına dolandıq, arzumuzu söylədik, diləyimizi tutduq, nəzirimizi qoyduq. Allah hamının dualarını qəbul eləsin. Təbii ki, bütün istəyimiz bir olan Allahdan, Tanrıdan olmalıdır. Ancaq ta qədim zamanlardan bugünə qədər İnsanların inandığı, tapındığı yerlərə biz də inanmalıyıq. Oh, çox gözəldir. Amma nə olsun, bu gözəlliklərdə nəfəsim kəsildi. Ağlım gedibdir 15 yaşındakı vaxtlara. İradə qaça-qaça gəlirdi, buralarda gəzirdi. Hay İradə, indi o yaşda döyülsən, ax, sən nə gəzirsən burada? Bax, o gördüyünüz qabaqdakı dağı keçəndən sonra ora göy göldü. Hay Allah, biz ora piyada qalxırdıq göy gölə. Ay İradə, o yaşda dölsən, piyada qalxmaq yaşında dölsən. Allah haqqı, yoruldum, öldüm. Sonra getdik, tomba qayanın başında oturub, kəndin gözəlliklərini seyr elədik. Amma dağa yaxınlaşmağa Akifə imkan vermirdi ki, yıxılarsınız. Bu gözəlliklər Toğana kəndidir. Aa, burada vişqa tikiblər, məncə çoxdan var idi. Yuxarı gedəndə Kəlbəcərə gedir, qara köçülüyə bax, qəbər elə bil, buradan yıxılacaq. Ay, Əkvə, yaxşı. Bu aşağıda, ətəkdə mən qaldığım evdir. Bax, bu gördüyünüz dağ silsiləni açdınız, onun ətəyi göy göldü. Və kəndin gözəlliklərinə baxın. Bilirsiniz ki, Toğana kəndi Kəpəz dağının ətəyində yerləşir. O dağ silsiləsinin üstündən əslində Kəpəz də görünürdü. Mən bilmirəm, oranı niyə heç çəkməmişəm. Bu da mənim minusum olsun. Süleyman! Əl elə! Eşk olsun! Çox gəlmə, qadınam yıxılasın. Sol tərəfdə Gəncə, önümdə Goranboy, sağda Kəlbəcər, arxada Daşkəsən və... Dağlar qızı İradə, dağlar qoynunda, qoynunda. Toğanı da. Qalxa bilərəm. Qızlar getdi. Bu, çox bilmişlər. Gəldik, yolumuzu azdıq. Şək dəriyə, dərədən oturub ikinci. Hə, tüş də, dəriyə düşmək olur. Dərəyə yol oturub. Oradan gedər, başa get. Oradan gedər. Ayaq, kömən, ayağımız adı kölcüsü. Ay! Allah da Gəl. Çox bilmiş dedik ya, bilir yolları. Oy. Mən kameranı açıq qoyuram, qoyduğu ransam heç olmasa son anlarım lent alınsın. Aşağı buradan zoğal yığırdıq yadınızda. Kola kosa ilişə-ilişə nəhayət ki, gəldi evin yaxınlığındakı dəmir körpüyə çatdıq. Bu körpünü keçəndən sonra sola dönəcəyik, evin həyətinə girəcəyik. Həyəti videonun əvvəlində göstərdim. İndi evin içərisini də sizin üçün göstərirəm ki, bəlkə Toğanada istirahət eləmək istəyirsiniz, bu evə gedin. Bura böyük yataq otağıdır, otaqda... yataqlar, uşaq kravatı, şifonyer, hər bir şərait var və onu da deyim ki, nədən istifadə edirsinizsə, çox təmizdir, səliqəlidir. Burada evin açıq eyvanı həm də mətbəx kimi fəaliyyət göstərir. Burada soyuducu, mikrovalnovka, paltar yuyan maşın,
daimi isti soyuq suyu, demək olar ki, hər bir şərait var. Evin o biri otaqları da yenə səliqəli, təmiz, yəni qonaq qaralı gəlmək üçün çox uyğun şərait var. Peşman olmazsınız. Ev sahibəsinlə əlaqə telefonlarını mən videonun şərh bölümünə yerləşdirəcəm. İstəsəniz əlaqə saxlayarsınız. İstirahətiniz xoş olsun. Sonda mən Toğanadakı çəkdirdiyim şəkilləri də paylaşacağım. Göy gölün, Nizami Gəncəvinin yaşıdı, Gəncə bəylərinin yaylaq yeri olan Toğana barədə nə qədər danışsaq da azdır. Bu gözəllikləri gözlə görmək lazımdır. Allah sizə sağlam can, bolluca da pul versin ki, bu gözəllikləri gəzəsiniz.